Блядь, Димон! Димон, нахуй, вернись! Вернись обратно, там мирные поля! Деду, блядь, звоните, сейчас пизда пасеку будет! Görüntülər işğalçı Rusiya ordusu tərəfindən qeydə alınıb. İşğalçılardan biri sərxoş şəkildə əlində Rusiya bayrağı ilə Ukrayna ordusunun olduğu istiqamətdə atəş açaraq irəliləməyə çalışır. Döyüş yoldaşları sərxoş əskərə geri dönmək lazım olduğunu desə də, anlaqsız vəziyyətdə olduğu üçün əhəmiyyət vermir. Вытаскивай!